Əs-salamu aleykum və rahmatullahi və bərakatuhu. Əziz və dəyərli müsəlman bacı və qardaşlarım, ilk öncə özümə, sonra sizin hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Bugünkü toxunacağımız məsələ hər bir ibadətdən sonra, daha doğrusu namazlardan sonra Allah qəbul etsin duasını söyləmək icazəlidirmi? Və bu cür nə dua etmək bizlərə Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsi ilə varid olunmu ki, Allah Rəsulü və sahabələri ibadətlərdən sonra, əla xüsusilə namazlardan sonra bir-birlərini qucaqlayar, əl sıxar, Allah qəbul etsin deyə dualar edərdilərmi? Və əlhəmdülillah ki, biz bu barədə məscidlərdə çox görmüşük ki, insanlar namazdan sonra əla xüsusilə fərz olan ibadətlərdən sonra bir-birlərinin əllərini sıxır, bir-birlərini qucaqlayanlar da var hətta və Allah qəbul etsin deyə bir-birlərinə üçün dua edən müsəlmanları da görmüşük. İlk öncə Allah Subhanahu wa Taala'nın ayətini oxuyuruq. Allah Taala buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sizlərə nəyi verirsə, onu da götürün. Nəyi qadağan edirsə, ondan da çəkin. Bu ayətə əsasən biz baxmalıyıq ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bizlərə sünnə olaraq İbadətlərdən sonra Allah qəbul etsin deyə bir dua formasını bizlərə sünnə olaraq qoyub gedibmi? Xuzeyfə ibn Yəmən radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin sahabələrinin ibadət deyə etmədiyi bir şeyi sizlər də ibadətdir deyə etməyin. Sonra buyurur ki, çünki əvvəl gələn, sonra gələnə söylənəcək hər hansı bir söz buraxmamışdır. Yəni, artıq İslam dini tamam kamal olmuş, kamil olmuş və bizlərə çatdırılmışdır. Yəni, yeni nə isə bir şey qalmayıb ki, onu bizlərə çatdırmasınlar. Hər bir şey kamil bir şəkildə Allah Rəsulü sallallahu əleyhi və səlləm tərəfindən bizlərə çatdırılmışdır. Sonra buyurur ki, Xuzeyfə ibn Yəmən deyir ki, ey alimlər topluluğu, Allahdan qorxun, sizdən əvvəlkilərin izlədiyi yolu izləməyidir, nə edin, üstün tutun, davam edin. Bu, həqiqətən də belədir. Ona görə də İblis, Sufyan Əs-Sovr rahimahullah deyərdi ki, İblis bidətləri günahlardan daha çox sevir. Həmişə bu Sufyan Əs-Sovr rahimahullahın bu sözlərini oxuyanda çox təəccüblənirdim ki, necə ola bilər ki, İblis bidətləri günahlardan daha çox sevsin. Və sonra deyərdi ki, çünki günahlara görə tövbə var, amma bidətə görə tövbə yoxdur. Və düşünürdüm ki, necə ola bilər ki, bidətə görə tövbə yoxdur. İnsandır, bildi ki, bu bidətdir, yenilikdir, ona görə tövbə edir, Allahdan bağışlanma dilir və salam. Lakin bu belə deyilmiş. Həqiqətən də şeytan bidətləri günahlardan daha çox sevir. Çünki günah edəndə insan bilir ki, bu yalan danışdı, qeybət etdi, içki içdi, zina etdi, buna görə tövbə edir, iki rükət namaz, Allahdan bağışlanma dilir və bir də o günaha qayıtmır. Lakin bidətlər belə deyil, deyərli müsəlmanlar. Görürsən ki, müsəlmanlara, insanlara bu əməlin bidət olduğunu çatdırırsan da belə, yenə də nədir? Tövbə etmək istəmir. Yenə də o dediklərindən dönmək istəmir. Deyirsən ki, Subhanallah, Allahın Rasulü, sahabələri, Allahın kitabını oxuyandan sonra sadəqallahu lazım deməyiblər. Deyir ki, burada nə var ki? Mən nə deyirəm ki? Deyirəm, sadəqallahu lazım, bu gözəl bir dua edirəm də. Və yaxud da deyirsən ki, Peyğəmbər sallallahu əleyhi və səlləm və sahabələri gündəlik 5 dənə namazı Allah Rəsulunun arxasında cəmaat şəklində qılıblar. Lakin namazdan sonra onlardan heç biri bir-birlərinin əlini sıxaraq, qucaqlayaraq bir-birlərini Allah qəbul etsin deyə bir dua formasını etməyiblər. Sən niyə görə edirsən? Deyir ki, burada nə var ki, deyir. Görürsünüz, necə şeytan bidətləri günahlardan daha çox sevir. Bidətlərə görə, günaha görə tövbə var, lakin bidətlərə görə tövbə yoxdur. Başa salırsan da belə, deyirsən ki, heç olmasa dediklərimə bir dəlil var mı? Mənə dəlil gətir ki, Allah Rəsulü heç olmasa uydurma bir rəvayət gətir. Ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm ibadətdən sonra deyərdilər ki, bir-birlərinə Allah qəbul etsin. Heç bunu da edə bilmir. Ona görə də İmam Məlik rahimahullah qızıl hərflərlə yazılacaq sözləri var, hansı ki, söyləyir ki, kimdir İslamda gözəl görərək bir bidət ortaya qoyarsa, o insan iddia edir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm risaləti xəyanət edib.
Vallahi ki, bir dənə belə rəvayət gətir ki, namazdan sonra Allah Rəsulü, sahabələri, Əbu Bakır, Ömər, Osman, Həzrət Əli bir-birlərini Allah qəbul etsin deyə duası ilə nə edərdilər? Təbrik edərdilər. Ona görə də imamlara bu barədə suallar veriblər. Əhl-i sünnə imamlarına bu barədə suallar çox verilib. Şeyx İbn Baz olsun, Şeyx Hüseymin olsun, Şeyx Albani və digər ümmətin alimlərini Allah onlara rəhmət eləsin və yaxud da sağ olanlara ki, ibadətlərdən sonra Allah qəbul etsin deyə bilib zikir forması var, dua forması var idi. Onlar deyirlər ki, xeyr, belə bir dua forması var idi olmayıb. Sadəcə insanlar dildən dilə təqlid edərək bir-birlərini bu kəlmələri götürüb söyləməyə başlayıblar. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm namazdan sonra hansı dua və zikirlərin oxunmasını bizlərə bildirib. İndi subhanallah. Bax, o zikri söyləyən, Allah qəbul etsin zikrini söyləyən hər bir kəsə buradan müraciət edirəm. Allah xatirinə. Buxari və Müslim, Tirmizi, Əbu Davud, İbn Məcə, Nəsəy, İmam Əhmədin Musnədi, Abdurrazzaq, Musənnəf, İbn Əbi Şeybə və s. kimi ümmətin hədis və mühəddisləri var. Hədis kitabları, Səhih və Sünnən, Musənnəf əsərləri var. Və həmin o kitabların, həmin o kitabda Allah həmd olsun ki, Azərbaycan dilində tərcümə olunub, türk dilində də, rus dilində də var. Həmin o kitabları açırsan, namaz bölümü. Namaza aid nə məsələlər istəyirsənsə var. Təkbirdən düz təslimə qədər Peyğəmbər sallallahu əleyhi və səlləmə nə varid olubsa hamısı qeyd olunub orada. Və namaz bölümünün sonunda gəlir namazdan sonra edilən zikirlər, namazdan sonra edilən dualar. Belə bir bölüm açılıb. Və namazdan sonra gələn bütün zikirlər barəsində Allah Rəsulü bizlərə xəbər verib. Subhanallah lazım. Yəni, Allah qəbul etsin bu qədər gözəl bir ibadət olsaydı, Peyğəmbər sallallahu aleyhi ve sellem onu bizlərə xəbər verməzdi. Əziz müsəlmanlar. Yəni, bu qədər mühüm bir şey olsaydı, o kitablarda qeyd olunmazdı. Niyə görə bu kitabların heç birində qeyd olunmadı? Heç birində namaz bölümlərinin, heç birində namaz haqqında nə qədər fikri kitablar var? Nə qədər fikri kitablar var ki, hansı ki, namazı bütün detalları ilə xırdalıyla və heç birində də namazdan sonra zikirlərin içərisində, duaların içərisində Allah qəbul etsin deyənə belə bir dua forması var idi olmalı. Və biz də deyəndə deyirlər ki, bunlar hər şeyə elə nədir? Dəlil istəyirlər. Allahu Akbar. Qardaş, biz hər bir şeyə dəlil istəyirik ki, Allahın dini qorunsun. Ona görə də İbn Əmər radiyallahu deyərdi ki, insanlar əvvəlkilərin izlədikləri yolu izləməyə davam etdikcə, nədir? Doğru yolladır, gedməyə davam edərlərdir. Həqiqətən də, əgər biz Quran və sünnə və sahabələrin fəhminə tabi olacaqsa, Allah təala bizlərə bərəkət verəcək. Allah təala bizlərə xeyir verəcək. Yox, əgər özümüzdən gündə bir ibadət formaları çıxarsa və bunları dinə nisbət etsək, İmam Məlik rahimahullahın dediyi kimi, Peyğəmbər sallallahu aleyhi və səlləmə xəyanətdə nədir? İttiham etmiş olacaq. Ki Allah Rəsulü bu şeyi bizlərə xəbər vermədi, gizlətdi. Yəni, bu boyda xeyir olan bir ibadəti Allah Rəsulü və sahabələri bizlərə çatdırmadı və bu kitabların heç birində də yazılmadı. Hansısa bir Məmməd və yaxud da Əli, Vəli çıxdı və dedi ki, bəli, belə bir ibadət var. Hər namazdan sonra Allah qəbul etsin, deməlisən. Bu duadır, deyir. Allahu Akbar. Ona görə də nə ki, Quran və sünnəyə tabi olacaqsa, o şeydə həmişə bərəkət və gözəl olacaq. Nə ki, Quran və sünnədən uzaq olacaqsa, dəyərli müsəlmanlar, o şeydə heç vaxt bərəkət olmayacaqdır. Və əlhamdülillah ki, və Quran və sünnəyə baxdıqda da, heç birində də heç uydurma, zəif belə rəvayət yoxdur ki, Allahın Rasulü və sahabələri namazı bitirdikdən sonra Allah qəbul etsin, bir-birlərini edərdi, dua edərdilər. Amma başqa dua formaları nə qədər istəyirsən var olur və bunlar da hər birisi müsəlmanın qalasında qeyd olunmuşdur. Allaha əmanət olun. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.